Burada Tərtər hadisəsi ilə bağlı bütün ölkə ayaq üstədir. Azərbaycan hakimiyyətinin balaca da olsun cınqırığı çıxmır. Bu prokuror yerində, bu günləri korpus komandiri yerində, bu gün baş qərargah rəisi haqqında fikir söyləyə bilir. Həmin o cinayətkar dəstəyə cavabdə olan müdafiə naziri yerində Azərbaycan iqtidarının cınqırı çıxmır. Bu nə vaxta qədər belə dövlət olacaq? Nə vaxta qədər bu hakimiyyət bu cür davranacaq? Ayın birində Prezident Əliyev davranışı görün. Məlumatlı konferansda nə deyir? 1 aprel məsələsi ilə bağlı. Deyir ki, biz həmin telefon danışığının açıqlamasını ictimaiyyətə Rusiya tərəfinin hazırladığı formada təqdim etmişik. Götürüb yoxlaya da bilərsiniz. Yəni prezident özü etiraf edir ki, Azərbaycan tərəfi bu cür məsul, bu cür taliyə yüklü, bu cür məsuliyyətli telefon danışıqlarının açıqlamasını belə öz cəmiyyətinə, dünyaya Rusiyada Kremldə hazırlanmış hesabat formasında verir. Belə çıxır ki, əgər Rusiya Azərbaycan tərəfinin o hakimiyyətinin daha doğrusu tərəfinin deyil, maraqlarını ciddi şəkildə o döyənəyini taxtalamasaydı, onda belə çıxır ki, Azərbaycan xalqı bu gün də bilməyəcək ki, Prezident Əliyev Putinə nə deyib, nə istəyib. Necə ola bilər ki, Azərbaycan dövlətinin təmsilçiləri danışıq haqqında hazırlanmış hesabatı Kremldən götürüb hazırlayıb, kopyalayıb qoyurlar öz səhifələrindən. Yəni bu dövlətin özünün aşağılanması deyil, nədir? Bu dövlətin özünün real durumu göstəricisi deyil, nədir? Bunu Azərbaycan hakimiyyəti Azərbaycan xalqına qarşı törədir. Mən ona görə də bildirmək istəyirəm ki, bu cür konferanslar taktiki məna daşıyır və ötəridir. Dünyanı da inandırmaq olmaz, Azərbaycan cəmiyyəti ilə də uzlaşma mümkün deyil. Nə vaxta qədər ki, Azərbaycan iqtidarı real açılıma getməyib, onun addımları, görüntü xarakteri, manevrləri Azərbaycan cəmiyyətinin inkişafına gətirib çıxara bilməz. Azərbaycanın dövlət kimi imicinin dəyişməsinə gətirib çıxara bilməz. Əlbəttə ki, Brayzanın Azərbaycan iqtidarı ilə şəxsi təmasların olması ilə bağlı, səfir olanda da, sonra həmsədr olanda da bizim məlumatımız var idi. Brayza Amerika Birləşmiş Ştatlarının əhval-ruhiyyə və ovqatını, bugünkü administrasiyasının mövqeyini təmsil eləmir. Onun şəxsi mövqeyidir. Biz çalışmalıyıq ki, Azərbaycan Amerika Birləşmiş Ştatlarının dünya liderinin mövqeyinə uyğun bir imic formalaşdıra bilsin. Nəyə görə mövqeyinə uyğun? Bizim Amerika Birləşmiş Ştatlarına xoş gəlmək niyyətimiz olmalı deyil. Dünyanın bugünkü düzənli, mədəni dünyanın tələbləri budur. Axı biz nəyə görə Şimali Koreyaya bənzəməli? Normal mədəni dövlətlərə deyil. Biz, mən Amerikanı qoyuram kənara. Bizə bərabər dövlətlər İsveçdir, bizə bərabər dövlətlər Avstriyadır, bizə bərabər dövlətlər sayı etibarı ilə Macaristan ola bilər, biraz bizdən böyük olsa da. Nəyə görə biz Belarusa oxşamalıyıq? Nəyə görə biz Lukaşenko ilə oturub durmalıyıq? Nəyə görə biz Wagner'in gələcəkdə Azərbaycanda hakimiyyət dəyişikliklərində iştirakını əldə eləmək üçün bu qatillər qrupunda təmsil olunmaq kimi bir imkan axtarmalıyıq? Axı Prezident Putinə qatil dedikdən sonra onu ilə bir yerdə olan onun dostlarının hamısı avtomatik olaraq qatil statusunda olacaq bütün dünyada. Nəyə görə Azərbaycan hakimiyyətinin bu imici olmalıdır? Nəyə görə Azərbaycan dünyanın geri qalan hissəsinə tərəf getməlidir? Mən başa düşürəm, Azərbaycan iqtidarı üçün seçim etmək çətindir. Azərbaycan iqtidarı Azərbaycanda demokratiyanı gətirmək iqtidarında deyil. Azərbaycanda sərbəst seçimdən qorxur. Ona görə Türkiyənin gəlməsinə razılıq vermirlər. Ona görə Türkiyədən məsafə saxlamağa təşəbbüs göstərirlər. Baxın, bu Azərbaycan iqtidarının zehniyyətindən xəbər verir, düşüncəsindən xəbər verir, özünün taxtını dövlətin çıxarlarından üstün tutmasından məlumat verir, görüntü və təsəvvür yaradır. Bundan imtina etməyi bacarmaq lazımdır. Azərbaycan xalqı kifayət qədər ayıqdır. Azərbaycan xalqı dünya, xüsusən Azərbaycanı tanıyır. Dünyanın bu cür həssas dönəmində, dünyanın bu cür gərgin bir vaxtında mənə elə gəlir ki, Paşinyanı ağırlamaqdansa Azərbaycanda, Azərbaycana mədəni dövlətlərin liderləri, Paşinyanı üzülsəm, Lukaşenkanı ağırlamaqdansa, Lukaşenkanın Putinlə gətirdiyi simarıcıları dinləməkdənsə, ora istiqamət, şimala doğru istiqamət götürməkdənsə, Azərbaycanın mədəni dünyaya doğru hərəkət etməsini həyata keçirməyi bacarmaq lazım. Yaxşı, mədəni dünyaya gedə bilmirsiniz. Heç olmasa Türkiyə ilə münasibətlər qurun. Heç olmasa Avropa standartlarını öz dövlətinə gətirmiş və bu günlər dünyada nümunəvi dövlətlərdən biri olan NATO-nun ikinci ordusuna malik olan Türkiyəni, qardaş Türkiyəni Azərbaycanda bir nümunə kimi, bir dəstəkçi kimi gətirin, Azərbaycanda olan standartları mövcud olsun, iqtisadi standartları mövcud olsun, maliyyə standartları mövcud olsun, elmi, humanitar standartları mövcud olsun. Axı Türkiyə Azərbaycanın yanında oldu. Mən çox təəssüf edirəm ki, bu günlər ərzində
biz Azərbaycan iqtidarından, Azərbaycan iqtidarının dilindən Türkiyənin bu qalibiyyətdə aldığı rol barədə, onun real bizə göstərdiyi dəstək barədə bir faktlara, bir açıqlamalara, bir mövqeyə rast gəlmirik. Bu cür olmaz. Bu cür olmaz. Mənə elə gəlir ki, Azərbaycan Türkiyənin göstərdiyi dəstəyi layiqincə qiymətləndirməyi bacarmalıdır. Əlbəttə ki, 13 aprel tədbirində Prezident Əliyev kifayət Türkiyə-Ermənistan münasibətləri ilə bağlı Türkiyəyə qarşı çox düzgün mövqe nümayiş elətdirdi, dəstək verdi və digər məsələlərdə də bu mövqeyi ifadə elədi. Amma bu yetərli deyil. Bu kifayət deyil. Yəni Türkiyə lideri əgər altılı formatda bölgə üçün bir açılım formatı təklif etmişdirsə, Azərbaycan tərəfi üçlü formata üstünlüyü verdi. Yenə də Türkiyəni bu prosesdən kənarda saxladı. Türkiyə müharibə boyu bizi ilə bir yerdə olmuşdursa, Türkiyə dördlü sazişin imzalanmasında iştirak etmədi, saziş üç tərəfli oldu. Bu günləri də Prezident Əliyev kənarda saxlanılaraq Paşinyan Moskvada Rusiya Prezidenti ilə hərbi siyasi münasibətlərinin dərinləşdirilməsi ilə bağlı bir razılıq əldə edirlər. Yəni, hamı başa düşməlidir ki, Rusiya həmişə Ermənistanın arxasında olacaq. Çünki Ermənistan faktoru Rusiyanın Cənubi Qafqazda qalmaq faktorudur, ilişmək faktorudur, yubanmaq faktorudur, ifadə olunmaq faktorudur Cənubi Qafqazda. Baxın, yenə də ora gətirilmiş ermənilər vasitəsilə orada kazarmalar tikilir, orada rus dili dövlət dili elan edilir, orada Rusiyanın milli maraqları qorunur. Əgər orada erməni qalmasaydı, əgər orada Azərbaycan ordusu sona qədər hərəkət etmək imkanına malik olsaydı, onda necə olacaqdı, Rusiya nə bəhanə ilə gələcəkdi ora? Baxın, Azərbaycan hakimiyyəti çox qürurlu şəkildə özünün professionalizmindən və gücündən danışır. Dünənə qədər bir aktor olmuş, xalqın məhəbbətini qazanaraq prezident gəlmiş Zelenski, daha qətiyyətli görsənir mənə. Daha qətiyyətli. Gedir kazarmalarda yatır bu günləri dünyanın bütün cəhətləri ilə danışır və torpaqlarının geri qayıtması ilə bağlı, ərazi bütövlüyünün Ukrayna bərpa olunması ilə bağlı çox qətiyyətli mövqe nümayiş elətdirir. Mən hesab edirəm ki, Azərbaycanın gücü bu məsələlərdə bir nümayiş etdirmək üçün daha çoxdur. Necə ola bilir ki, 80 minli orduya qarşı Zelenski o cür qətiyyət nümayiş elətdirir? Ordusunu darmadağın etdiyimiz Ermənistan qarşısında Azərbaycan iqtidarı mövqe nümayiş elətdirə bilmir. Yəni, bu qədər təzadlı mövqe var, bu qədər müqayisə olunacaq bir situasiya var ki, Azərbaycanın ətrafında bunu heç cür gizlətmək olmur, bunu heç cür göz ardı etmək olmur və bu, Azərbaycan cəmiyyətini narahat edən faktorlardan biri kimi gündəlik həyatımızda bizi təqib edir. Ona görə də bu beynəlxalq konfransda Azərbaycan iqtidarının özünün formalaşdırmaq istədiyi beynəlxalq imicin əsas rasional məqamı Azərbaycan cəmiyyəti ilə uzlaşma məqamlarının axtarılmasında mən görürəm. Ona görə də qətiyyətli, inamlı və etimadlı adımlar atılmalıdır ki, dünyaya da Prezident Əliyev açılan zaman ölkənin daxilindəki situasiyayla, ölkədə getdiyi güzəştləri, attığı adımlarla Azərbaycanın avtoritar, totalitar cəmiyyət olduğu deyil, demokratiyaya doğru inkişaf eləyən, hərəkət eləyən, dreyf eləyən bir dövlət kimi təqdim etmək gücündə olsun. Mən ona görə də 13 aprel tədbirində beynəlxalq ictimaiyyəti razı salacaq. Beynəlxalq ictimaiyyəti Azərbaycan cəmiyyəti ilə, Azərbaycan dövləti ilə barışdıracaq, uzlaşdıracaq bir mövqeyə rast gəlmədim. Bu ancaq ətraf erməni-Azərbaycan münasibətlərində olan mövqe kimi göründü və Azərbaycan hakimiyyətinin sülhbərbər, sülh göyərçini mövqeyində olduğunu nümayiş etdirməyə təşəbbüs göstərdi. Bu yetərli deyil. Dünyanın bugünkü tələblər sırasında, tələblər anketində bu müddəa çox kiçik bir yer alır. Əsas məsələ insan haqları məsələsidir. Ölkənin ədalətli və rəqabətli olması məsələsidir.